Aç bəy, hoş gördük. Hoş gördük, hər vaxtın xeyir. Aç bəy, Qarabağ Azadlıq Təşkilatı 1993-cü ildə fəaliyyət göstərir. Bu müddət ərzində, bugünə qədər hansı uğurlarınız oldu? Yəni, uğurlardan danışmaq çətin məsələdir. Torpaqlarımız nə qədər ki, işğal altındadır. Amma bir təşkilat olaraq, Qarabağın işğaldan azad olunması üçün ictimai xəttin təşkili, ictimai müqamətin təşkili vəzifəmiz ondan ibarətdir. Təbii ki, dövlət var, torpaqların işğaldan azad olunması dövlətin borcudur, onun üzərinə düşən vəzifədir. Amma bu ictimai xəttlə də bu iş görülməlidir. Biz həmişə demişik ki, Qarabağ məsələsi təkcə dövlətin məsələsi deyil. Daha doğrusu, dövlətdən daha çox xalqın məsələsidir. Xalqın fəallığı, xalqın tələbi, xüsusilə də öz yurtlarından çıxarılmış, qovulmuş insanların aktiv olması, tələb eləməsi müsbət nəticəyə gətirib çıxara bilər. Yəni, Azərbaycan kimi bir dövlət, balaca bir dövlətdir və böyük dövlətlərin maraqları var burada. Ona görə də müəyyən məqamlarda dövlətin rəhbərinin, rəhbərliyinin səsi, tələbi eşidilməyə də bilər. Amma xalqın tələbi hökmən eşidilməlidir. Əgər 10 minlərlə, 100 minlərlə insanlar küçəyə çıxırlarsa, nümayiş edirlərsə, səsini qaldırırlarsa və yaxud digər formalarda öz etirazını bildirirsə, bu hökmən dünya tərəfindən, beynəlxalq təşkilatlar tərəfindən eşidilməlidir. Yəni, Qarabağ Azad Təşkilatının funksiyası, vəzifəsi bundan ibarətdir ki, o etirazı, o tələbi ortaya qoysun və 93-cü ildə çox ağır bir şəraitdə Qarabağ Azadlıq hərəkatı idi onda, adeli idi. Rayonlarımız bir-birinin ardından işğal olunurdu. Çox fəlakətli bir vəziyyətdir. Cəmiyyətdə çox həm etiraz var idi, həm narahatçılıq var idi, nəsə eləmək istəyi var idi və həmin dövrdə 93-cü ilin yayında müxtəlif təbəqələrin nümayəndələri, Qarabağ döyüşçüləri, ziyalılar, partiyaların nümayəndələri bir araya gəldilər və müəyyən bir hazırlıq işlərindən sonra Qarabağ Azadlıq Hərəkatı yarandı. Ad da elə həmin o konferansda, təsis konferansında formalaşdı. Azər Nəşrin binasında böyük bir toplantı idi. Azərbaycanın ən nüfuzlu insanlar orada iştirak edirdilər. Mən sizə deyim ki, o vaxt Daxili İşlər Nazirinin müavini Rövşən Cavadovdan rəhmətli tutmuş, Qarabağın ən tanınmış ziyalılarına, professorlarına, akademiklərinə qədər iştirak edirdi. Və prinsip də belə oldu ki, əsasən işğal olunmuş rayonların nümayəndələri, ictimaiyyətin nümayəndələri daxil oldular hərəkata. Eyni zamanda Azərbaycanın müxtəlif bölgələrindən nümayəndələr, tanımış insanlar daxil olur. Yəni, Qarabağ hamınındır. Yəni, indi də bu saat çox yaxşıdır ki, ən müxtəlif bölgələrdən olan insanlar deyirlər ki, nə qədər ki, torpaqlarımız işğal altında hamımız Qarabağlıyıq. Yəni, Qarabağ bütün Azərbaycanın vəzifəsidir. Bunun görə də o istiqamətdə də o vaxtdan mübarizəmizi aparırıq. 95-ci ildə o məlum hadisələrdən sonra Rövşən Cavadovla bağlı bir təpki, təzyiq başladı Qarabağ Azadlıq Hərəkatına və bir müddətdən sonra onun nəticəsi belə oldu ki, Qarabağ Azadlıq Hərəkatının qeydiyyatı ləğv olundu. Ondan sonra Qarabağ Azadlıq Hərəkatı demək olar ki, yarım legal fəaliyyət göstərirdi və bir neçə dəfə Qarabağ Azadlıq Hərəkatını bərpa eləməyə cəhd göstərdik. 1997-ci ildə belə bir cəhd oldu, alınmadı. 98-ci ildə Qarabağ deməli Qarabağ üzrə Koordinasiya Şurası deyilən bir qurum yaratdıq. Bütün partiyalar, ictimai təşkilatlara müraciət elədik, bir araya gəldik və Qarabağla bağlı Azərbaycanın bütün siyasi, ictimai spektrinin əlaqələndirilməsinə yönəlik bir Koordinasiya Şurası yaradıldı. 98-99-cu ildə uğurla o qurum fəaliyyət göstərdi. Bir neçə böyük aksiyalarımız oldu. O cümlədən bir ay çəkən aclıq aksiyası keçirildi və bir dənə tələb qoyulmuşdu oradakı BMT Təhlükəsizlik Şurasının qətnamələrini yerinə yetirməsini tələb eləyirik. Çox böyük rezonans doğurdu. Bütün dünyada dəstək aksiyaları keçirildi. Həmin ilin, 99-cu ilin ondan sonra may ayının 8-də
Qarabağa dinç yürüyüş aksiyasına cəhd göstərdik və məqsəd də belə idi ki, Bakıdan yürüyüş başlayırdı cəbhə xəttinə qədər və bütün dünyaya nümayiş etdirirdi ki, biz öz torpaqlarımıza qayıtmaq istəyirik. Təəssüf ki, o dövrdə biz hakimiyyətlə müəyyən təmaslar qurmağa çalışdıq ki, bu təkcə hansısa bir müxalif qurumun, ictimai təşkilatın işi deyil, dövlətin işidir və dövlət də bu işdə ən azından maneçilik törətməlidir. Amma alınmadı, nəyəsə, kontakt alınmadı. Düzdə ilk deyək ki, mərhələdə müəyyən razılaşma əldə olunmuşdu. Amma sonda müəyyən subyektiv amillərin təsiri altında alınmadı və həmin yürüyüşün qarşısı kəsildi. Bundan sonra sonrakı illərdə deyək ki 99-cu ilin ortalarından etibarən belə qərara gəldik ki, Qarabağ azadlıq hərəkatını yenidən bərpa eləyək. Yəni koordinasiya şurası yox, hərəkatın öz adı ilə artıq fəaliyyətə başlayaq. Və təşəbbüs qrupu yaradıldı. 2000-ci ilin yanvar ayında qurultayımız Böyük Qarabağ qurultayı elan elədik. Azərbaycanın bütün bölgələrindən nümayəndələr gəlmişdi. Və həmin qurultayda Qarabağ azadlıq hərəkatı adı yenə də deyirəm ki, müəyyən subyektiv amillərin əsasən təsir altında bir qədər ad dəyişdi və Qarabağ Azad Təşkilatı oldu. Yəni 2000-ci il yanvar ayının 28-dən bu günə qədər Qarabağ Azad Təşkilatı olaraq fəaliyyət göstəririk. Yenə deyirəm ki, bu illərdə torpağın işğalı ilə barışmama xətti, cəmiyyətin içərisində torpağa dönüş əhval-ruhiyyəsinin gücləndirilməsi, tələbin gücləndirilməsi istiqamətində bütün tədbirlərimiz, aksiyalarımız ona yönəlibdir. 2001-ci ildə dekabr ayında bütün Azərbaycan siyasi qurumlarının iştirakı ilə Qarabağ mitingi keçirildi. 2002-ci ildə keçirildi. 2003-cü ildə deyim ki, Avropa, Rusiya və Azərbaycandan Qarabağ təşkilatı olmaqla üç tərəfli bir format yaratdıq və 2003-cü ilin fevral ayında Xocalı soyqırım ərəfəsində, ildönüm ərəfəsində həm Bakıda böyük yürüyüş miting keçirildi, eyni zamanda Avropanın müxtəlif şəhərlərində aksiyalar keçirildi, eyni vaxtda, eyni saatda Rusiyada müxtəlif aksiyalar keçirildi. Yəni, bu şəkildə o həmrəyliyimizi bütün dünyanın Qarabağ məsələsi ilə bağlı vahid mövqeyini nümayiş etdirirdi. Ondan sonraki illərdə də işlərimiz davam elətdirirdi həmin istiqamətdə və deyək ki, 2015-ci ildə bizim təşəbbüsümüzdən yeni bir ideya ortaya gəldi. Beynəlxalq Qarabağ hərəkatının yaranması ilə bağlı və 2015-ci ilin dekabr ayında Bakıda Türkiyə, İran, Rusiya, Gürcüstan və Azərbaycan qeyri-hökumət təşkilatlarının iştirakı ilə böyük bir toplantı keçirildi və orada Beynəlxalq Qarabağ Forumu təsis olundu. Bugünə qədər də həmin tərkibdə davam edir və çalışır işlərimizi genişləndirək və bir 5-6 ay bundan əvvəl Qarabağ Komitəsi, deyərdim ki, Qarabağ hərəkatının yeni bir dalğadır və Azərbaycanın biz bütün ictimai-siyasi qurumlarının hakimiyyətdə, müxalifətdə olması nasil olmayan müraciət elədik və hər kəs bu prosesə qoşulmağa dəvət elədik. Kimlər qoşuldusa onlarla bu işə start verdik və bilirsiniz ki, sentyabr ayının 29-unda əsas ictimai-siyasi qüvvələr iştirakı ilə indiki dövr üçün, çağdaş dövr üçün çox izdihamlı bir miting alındı. Yəni ona görə mən deyirəm ki, biz istəyərdik 100 minlərlə iştirak eləsin. Amma Azərbaycandakı indiki şəraiti nəzər almaqla bu qədər ki dövr ərzində bir biganəlik, bir sönüklük var idi. Onu nəzər alsaq, bizim gözlədiyimizdən də artıq insan cəlb olundu, iştirak elədi həmin mitingdə. Belə deyək de onu, gözlədiyimizdən artıq oldu, amma istədiyimizdən az oldu. Hesab edirəm ki, başlanğıc üçün bir startdır və ideyanın özü də düzgün bir ideyadır. Biz Qarabağ Komitəsini yaradarkən belə bir ideyanı, belə bir formulu, düstur ortaya qoyduq ki, Qarabağın işğaldan azad olunması iki qanadın bir-birinə əlaqəli şəkildə fəaliyyətindən asılıdır. Çox vacib bir məsələdir bu. Bir tərəfdə hakimiyyət, bir qanad hakimiyyətdir, digər qanad isə xalqdır. Xalq təbiidir ki, özü-özünü yəni böyük bir anlayışlı xalq öz-özünü təmsil edə bilməz. Xalqı hansısa mütəşəkkil qurumlar təmsil eləməlidir. Bu partiyalar ola bilər, bu ictimai təşkilatlar ola bilər. Və çox təəssüf edirəm ki, indiyənə qədər Azərbaycanda olan aparıcı partiyalar Qarabağ məsələsi ilə bağlı xalqın o təmsilçiliyi funksiyasını yerinə yetirə bilməyiblər. Və biz bugün iddialıyıq ki, Qarabağ Komitəsi olaraq həmin təmsilçiliyi biz yerinə yetirək və təsadüfi deyir ki, 29 sentyabr mitingində bizim miting iştirakçılarımıza təklif elədiyimiz qətnamə layihəsində o göstərilirdi ki, mitingə toplaşan insanlar
Qarabağ məsələsi ilə bağlı xalqın təmsilçiliyini və yaxud da yığışanların təmsilçiliyinə bizə etibar eləyir yoxsa yox? Və bu da orada səsə qoyuldu. Deyək ki, köhnə dövrün bir ənənələrinə uyğundur ki, xalqla bir plebisit keçirildi, bir qeyri-rəsmi bir sorğu keçirildi orada və əksəriyyət böyük ruh yüksəkliyi ilə o etimadı bizə göstərdi. Buna görə hesab edirik ki, bax, indiki mərhələdə xətt ondan ibarətdir. Xalqın təmsilçisi olaraq Qarabağ Komitəsi kimi ortadayıq. Və hakimiyyət də bu məsələdə mən sevinirəm ki, müsbət bir addım attı. Yəni, mitinq ərəfəsində həm mitingə şərait yaradıldı, razılaşdırıldı, icazə verildi, həm təbliğat aparıldı, həm təhlükəsizlik təmin olundu, həm hakimiyyət partiyasının ən yüksək deyək ki, nümayəndələri mitinqlə bağlı müsbət fikirlər səsləndirdilər, iştirak edəcəklərini dedilər, iştirak elədilər. Yəqin ki, yəni o izdihamın içərisində biz bilə bilməzdik ki, kimlər iştirak edirlər, eləmir. Yəni, bax, o addım atıldı, ola bilər ki, müəyyən yenə də nöqsanlar oldu, müəyyən o çətindir. O formulu, düsturu həyata keçirmək çox çətindir, xalqla hakimiyyətin birliyini. Ən azından Qarabağ məsələsi ilə bağlı başqa bir formul ola bilməz, başqa bir yol yoxdur. Ona görə də o çətinliklərlə bağlı müəyyən, deyək ki, uyğunsuzluq yarandı. Anlaşılmazlıq yarandı, çünki ondan sonra müraciət etdiyimiz mitingə icazə verilmədi, amma yenə də həmin xətt davam edir. Yəni, nə eləmişsiniz sualını cavablandırmaq üçün? Qısaca olaraq bu icmalı verməyə məcbur oldum ki, yəni çox çətindir. Çox çətindir nə eləmişsiniz sualına cavab vermək. Kənardan qiymət verir. Ən azından bu günləri, əgər Qarabağ məsələsi gündəmdədir, bu günlərim, əgər ermənilər öz istəklərinə tam nail ola bilməyiblərsə, bu reallıqla barışdırsınlar. Bunun üçün isə cəmiyyətlər arasında barışıq olmalıdır olur hesab eləyirlər. Yəni, xalq diplomatiyası deyilən dırnaq arası, onu onlar təsadüfən ortaya atmayıblar. Və təsadüfən, hansısa şıltaqlıqdan biz ona qarşı çıxmırıq Qarabağda təşkilat olaraq. İllərdir ki, o istiqamətdə döyüşürük. Yəni, 2001-ci ildə bilirsiniz ki, böyük bir heyət Ermənistandan və Dağlıq Qarabağdan Azərbaycana gəldi. Karen Oharcanyanın başçılığı altında. Və həmin o işin başlanğıcıydı o. Ermənilər hesab edirlər ki, o ikinci mərhələdə nəticəyə nail olmaq üçün o prosesi başlamalıdırlar. Və onu da çox böyük bir sülhpərvər mövqə kimi təqdim elədilər və hətta çox təəssüf ki, Azərbaycanda o dövrdə onu başa düşmədilər. Dövlət məmurlarından tutmuş, bütün partiya rəhbərlərinə qədər həmin o gələn erməni heyətindən görüşməyə razılıq vermişdilər. Hətta mətbuatda qrafik çıxdı ki, saat neçədən neçəyə, kimlə görüşəcəklər, hansı partiya sədri ilə, hansı dövlət məmuru ilə. O dövrdə bizə tərəfdarlarımızdan bir qrupu həbsdə idik biz, deməli 15 sutqalıq deyək, orada idik, o Ərəfədə. Bu, sentyabr ayında baş verir, sentyabrın əvvəlində. Sentyabrın 23-də biz Füzuli Cəbrayil İşğal gününə bağlı mitin keçirmişdik, həbs olunmuşdu ona, müxtəmən 15 sutka bilərinə, 10 sutka, 5 sutka vermişdilər. Və biz içərdən bu xəbər alanda çölə bəyanat göndərdik ki, hansı partiya, hansı məmur görüşəcək erməni nümayəndələri ilə onların ofislərinin, qərargahlarının qarşısında sərt aksiyalar keçiriləcəkdir. Və gecə ilə bütün partiya sədrləri təqsib elədilər öz mətbu orqanlarını, səhər artıq bütün qəzetlərdə çıxdı ki, biz görüşmək fikrimiz yoxdur. Və bir gün demək olar ki, heç kəsdən görüşmədən maşınlarda oturmuş vəziyyətdə qaldılar. Çünki Azərbaycandan Zərdüşt Əlizadə Arzu Abdullayeva təşkilatçı idi. Onların özlərini sonra etiraf elədiklərinə görə həmin nümayəndələr maşınlardan da düşə bilmədilər ki, hara müraciət edildi, əvvəlcə razılıq əldə olunmuşdu. Heç kəs onları qəbul eləmək istəmədi, görüşmək istəmədi və axşam da qayıtdılar, getdilər. Bu məşhur hadisə də baş verdi orada. Karel Oxacaniyəni bir şillə də vurdular burada. Yəni, o dövrdə o proses onun qarşısı alındı. İkinci böyük dalığa, yəni xırdaları mən demirəm hələ. İkinci böyük dalğa 2004-cü ildə Bakıda NATO-nun deməli təlimlər öncəsi konfransı keçirilirdi və bütün NATO-ya daxil olan ölkələrin generalları iştirak edirdi. Eyni zamanda Ermənistandan yüksək rütbəli zabitlər dəvət olunmuşdu. Düz bir ay NATO-nun baş katibi ilə Qarabağ təşkilatının rəhbərliyi arasında belə deyək ki, bəyanat atışması oldu. Onlar deyirlər ki, Azərbaycan rəhbərliyinə icazə almışıq, iştirak edəcək ermənilər, biz deyirik ki, iştirak eləməyəcəklər. Bir aydan sonra həmin vaxt gəldi. Heyət gəldi, konferans başladı və Qarabağ təşkilatı dediyi sözü üstündə durdu. Həmin konferans keçirilən zala daxil olduq.
çox çətinliklə, çox böyük qarşıdurma şəraitində həmin konfransı pozduq və ermənilərin sonradan mətbuatda etiraf elədiyinə görə onları arxa qapıdan çıxartdılar. Amerika səfirliyinə aparıblar, oradan da aeroporta aparıb, oradan yola salıblar və onlar deyirlər ki, biraz da şişirdilər ki, Qarabağ təşkilatının üzvləri bizi öldürürdülər, bizi arxa qapıdan çıxartdılar, qaçırdılar və s. və ilaxır. Yəni ikinci böyük dalğa oydu NATO-nun. Deyək ki, qanadı altında gəlib o prosesi başlamaq istəyirdilər, amma onun da qarşısı alındı. Sonrakı dövrlərdə də müxtəlif bu şəkildə deyək ki, dalğalar oldu və bir dalğa da bunlar başlamışlar 2014-cü ildə Gürcüstan, Ermənistan, Azərbaycanın deyək ki, sərhədlərinin qovşağında yerləşən Gürcüstanın ərazisində bir kənd var, Təkəli kəndi. Və Təkəli prosesi qoydular bunun adını. O Ermənistanın Georgi Vanyan başçılıq edirdi. Gürcülərdən bir qrup Gürcü, Azərbaycanlı Zərdüş Əlizadəgil başçılıq edirdi. Onlar orada görüşüb bir dostluq bazarı yaratmaq istəyirdilər və Ermənistandan da ora quru yol var, amma onu səliqəli bir quru yol çəkmək planlaşdırılıb. Böyük bir planıdır o. Və o prosesin qarşısını yenə də biz aldıq. 2014-cü ildə mən Gürcüstana getdim. Orada Təkəli kəndində razılaşdırılmamış böyük bir aksiya keçirdik, miting keçirdik, körtəbi alın düzdür. Biz gəldik və cəmaat toplaşdı, böyük 300-400 nəfəri bir heyət toplaşdı orada və ondan sonra həmin proses dağıldı, düzdür ondan sonra mən artıq Gürcüstana 4 ildə buraxmırlar. Amma o nəticəyə nail olduq və nəticəmiz də bu yaxınlarda gizli şəkildə Zərdüş Əlizadənin qonağı kimi Azərbaycana gətirmiş Georgi Vanyan etiraf elədi ki, mən Bakıya Təkəli prosesinin üzərindən gəlmək istəyirdim, onu başlamışdıq. Yəni məqsəd oydu ki, artıq yollar açılsın Azərbaycana, Bakıya. Amma çox təəssüf ki, özü etiraf edir ki, o dövrdə bizim o Təkəli prosesi başlamamış, zorakı yolla dağıdıldı. Yəni adımızı çəkməcə də etiraf edir onu. Yəni bax bu şəkildə, ona görə bax, dediyim ondan ibarət ki, ermənilərin planını bu ikinci hissəsinin həyata keçməsinə biz imkan verməmişik. Yəni də nəticəmiz deyə bilərik ki, bundan ibarətdir ki, onlar onu təsbit edə bilmədilər. O sərt qarşıdurma Azərbaycanla Ermənistan arasında dayanır. Çünki bizim torpaqlarımız işğal altındadır və nə qədər ki işğal altındadır, Ermənistanla hər hansı bir təmas, xoş, mülayim münasibət torpaqların işğal altında qalmasına xidmət edir. O ilhaqın qanunləşdirilməsinə xidmət edir. Ermənilərin siyasəti bu günləri bundan ibarətdir. Bunun hamısı da bax yerdirlər, müxtəlif indi sülh platforması yaradıblar. Onun da fəaliyyətini demək olar ki, biz tam heçə endirə bildik. Çox çətin başa gəldi. Bəlkə də çox. Çünki Azərbaycan cəmiyyətində də bir aldatmışlar Azərbaycan cəmiyyətində. Tanıdığımız istər millət vəkilləri olsun, istər yazarların içərisində açıq şəkildə bizə qarşı çıxırdılar ki, siz başa düşmürsünüz Azərbaycanın xeyri nədir? Ermənilər gəlirlər Bakıya, buradan Ermənistana qarşı bəyanat verirlər, neyin illər və s. və ilaxır. O şəraitdə həm polis tərəfindən ciddi təpki vardı bizə qarşı. Eyni zamanda ictimai rəydə müəyyən aldacı bir müsbət deyək ki, fikir formalaşdırmışlar ondan bağlı. Ona görə də onları sındırmaq bizim üçün çox çətin oldu. Amma yenə də haqq yoluna gedənlərə Allah özü kömək olur. Biz dedik ki, təkin çox yerdə mətbuatda çıxış elədik, bizi polislər əsrinə apardılar, orada dedik, bizi Milli Təhlükəsizlik Xidmətinə, Nazirliyinə apardılar, orada dedik ki, bizə soruşdular ki, nə istəyirsiniz siz? Niyə buna qarşı çıxırsınız? Bu Azərbaycanın xeyri nədir? Biz orada mən bir söz ifadə işlətmişdim ki, bir aydan, iki aydan sonra Bakıya gətirdiyiniz erməni çıxıb gedəcəkdir Moskvaya və yaxud Avropanın hər hansı bir paytaxtına əks bəyanat verəcəkdir. Heç iki ay keçməmişdi. Onlardan biri Van Martirosyan getdi Ukraynaya, Odessa'dan oxşar bəyanat verdi. Dedim, gördünüz, biz dediyimiz bax bu idi. Bunlara etibar yoxdur. Bunlar hansı şirin dildən gəlirlər, gəlsinlər, yenə də bunlara etibar yoxdur. Vaxtı ilə yadınızdadır, Mikayan Daşnak sütunu nəcür söyürdü ki, biz bolşevikik, biz kommunistik və s. və ilaxır. 60-cı illərdə gəldi Mikayan, Dağlı Qarabağın Azərbaycana birləşdirmə hərəkatının başında dayandı orada. Birbaşa SSR-nin rəhbərliyinə daxil edir, SSR-nin rəhbərliyində təhlil vermişdi ki, Dağlı Qarabağı verək Ermənistana. Yəni, bunların heç birinə inamı yoxdur, çünki bunları idarə edən mərkəzlər var. Oradan tapışıq gəldi, sonra yerinə getirməlidir. Kreml mi deyək onlarına? Yox, təkcə Kreml deməzdim. Kreml həmişə onlardan istifadə edibdir alət kimi. Bunların özlərinin Rusiyada da, Avropada da, Amerikada da erməni mərkəzləri var ki, onlar özləri arasında koordinasiya qurulur işlərini və tapşırıqlar oradan verilir. Qərar oradan qəbul olunur ki, hansı addım atmaq lazımdır. Ona görə təkcə Moskva yox, təkcə Kreml yox. Bunların da maraqları var. Və bir şey də mən istədiyim, son dövrdə proseslər gedir. Bunu mən Türkiyədə, İranda
Səfərlərimizdə, görüşlərimizdə də təkrar-təkrar deyirəm onlara, görürəm onlara da yavaş-yavaş çatır. Ermənistan deyilən bir dövlətdir, nədir? Onun Rusiya tərəfindən yaradıldığı heç kəsə şübhə doğurmur. Yəni, ermənilərin bura köçürülməsi də vaxtı ilə 200 il bundan qabaq o məqsədlə köçürülübdür ki, burada özlərinə bir dayaq meydançası yaratsınlar. Bu dövlətin yaranması da 1918-ci ildə düzdür. Amerika'da çox dəstək verdi. Çünki Amerikanda olub saat, yəni Woodrow Wilson özlərinin mənəvi ataları sayırlar. Onun 14 bənddən ibarət təklifi vardı. Onların içərisində böyük bir hissəsi Ermənistana aid idi. Türkiyənin hesabına, Osmanlı hesabına erməni dövləti yaratmaq. Ona görə də onlar onu çox, Wilson'u çox sevirlər. Amma əsas burada söhbət Rusiyanın maraqlarından gedirdi. Rusiya o dövrdə erməniləri bura köçürməklə, orada bir erməni dövləti yaratmaqla özü üçün Türkiyə və İrana qarşı bir düşmənçilik plazdarma meydançası yaratmışdı. Çünki Rusiyanın yəni maraqları o dövrdə təbii Azərbaycan faktoru yox idi onda. Türkiyə və İran faktoru var idi. Və o meydançanı, düşmənçilik meydançasını yaratmışdı ki, Türkiyə qarşı və İrana qarşı istifadə edəsin. İndi vəziyyət dəyişir. Bugün məcburiyyət qarşısında da Rusiya, bütün dünya Rusiya qarşı dayanıbdır. Amerika Rusiya qarşı dayanıbdır. Avropa Rusiya qarşı dayanıbdır. Və məcburiyyət qarşısında Türkiyə və İranla yaxınlaşmalıdır Rusiya. Ona görə də yaranmış yeni şəraitdə Türkiyə artıq, Rusiya artıq Türkiyə və İranla düşmənçilik meydançası yox, dostluq körpüsü lazımdır. Əlaqə qurmaq üçün. Bu dostluq körpüsü rolunda Azərbaycan oynaya bilər. Bu prosesdə gedir yavaş-yavaş. Rusiyanın ictimaiyyətində də, ictimai rəydə də formalaşır. Tanınmış ictimai xadimlər də artıq o fikri səsləndirirlər. Tutaq ki, Bakıya gələn Alek Kuznetsov və digərlərlə görüşlərimdə də mən bu fikirləri səsləndirirəm. Onlar deyirlər ki, çox doğru mövqedir. Biz də buna çalışırıq. Hətta mən sizə deyim ki, indi Rusiyanın o deyək ki, hakimiyyətə yaxın ekspertlərin içərisində, ictimai xadim, siyasi xadimlərin içərisində görürsən belə bir fikir mövqeyini müdafiə edirlər ki, 91-93-cü illərdə Ermənistanın Azərbaycana qarşı işğalçı hərəkətlərindən Rusiyanın xəbəri yoxdur. Belə bir tezi səsləndir. O mənada deyirlər ki, yəni həmin dövrdə Rusiyanın rəhbərliyi Rusiyanın maraqlarına uyğun olmayan rəhbər, yəni Boris Yeltsinin rəhbərliyini Amerika tərəfindən idarə olunurdu. Bu məsələni qoyurlar ortaya ki, yəni Amerika Rusiyanın o rəhbərliyi vasitəsilə bu işləri görürdü. Yəni özlərinə müəyyən mənada təbiidir ki, inanmırıq biz onların bu tezlərinə, amma özlərinə bu günləri bəraət qazanmaq mövqeyini tuturlarsa bu yaxşı əlamətdir. Qaydıq birinci Qarabağ azadlıq mitinginə. Yenə sizə sözün fikrinizin əvvəllərində, çıxışının əvvəllərində qeyd edəriz ki, hər hansı bir məqsədə nail olmaqdan ötürü 100 minlərlə insan cəlb eləmək lazımdır. Maraqlıdır, bu birinci mitingdə 100 minlərlə insan niyə cəlb eləyə bilmədi? Ondan başqa da Qarabağdan olan alimlər, professorlar, ictimai xadimlər, onlardan dəstək gəldi mi ümumiyyətlə? Cəmiyyətdə bir ümumi ətalət şəraiti mövcuddur. Bunu da təbii hesab edirəm mən. Tutaq ki, hamı deyir ki, necə oldu ki, 1988-ci ildə Topxanada xırda hadisələr baş verdi və insanlar ona reaksiya verdilər. Mən o məsələyə o mövqədən yanaşmıram, o biraz bəsit yanaşmadır. Əslində o dövrdə Topxanada baş verən hadisə, ağacların kəsilməsi təkcə ağac məsələsi deyildi o. İlk dəfə Ermənistan həmin hadisə ilə heç kəsdən soruşmadan, Moskvadan soruşmadan, Bakıdan soruşmadan Azərbaycanın ərazisinə girib orada hansısa bir müəssisəni tikmək istəyirdi. Yəni bu açıq, aydın müdaxilə idi Azərbaycana qarşı. Ən vacib məsələlər baş verəndə, müəyyən dönəmlərdə, müəyyən tarixi dönəmlərdə xalq ona operativ şəkildə, adekvat şəkildə reaksiyasını veribdi. İndi uzun illər keçdi. Burada həm deyək ki, siyasi liderlərin, ictimai xadimlərin günahı var, inamsızlığın yaranması ilə bağlı, insanlar inandılar falan-falan, XX adamların dalınca getdilər, sonra məlum oldu ki, hansısa başqa şəxsi maraqlar varmış bunların. O da insanların içərisində bir inamsızlıq yaratdı. Bu günləri tutaq ki, hərəkət nəticəsini verəcəkdir, yoxsa yox, mitin keçirdin, nə olsun, nəticəsi olacaq, yoxsa yox, ona inamsızlıq var. Yəni, ona görə də insanların kütləvi şəkildə bu prosesə qoşulması üçün birinci növbədə həm bu yeni hərəkət deyək də Qarabağ hərəkatına, bu hərəkətə rəhbərlik eləyən insanlara inam qaytarılmalıdır. Ondan ötəri biz dərdən qabaqdan çıxmalıyıq, sübut eləməliyik, necə deyərlər, qanımızı qaşığa qoymalıyıq. İkinci tərəfdən biz nə deyirik?
hansı şuarı ortaya koyduk? O şuara insanları inandırmalıyız biz. Onlar inansınlar ki bu şuarla, bu tələblə gəlib bu işe koşulsalar hükmən nəticəsi olacaqdır. Bak ona göre insanların o pasivliyi, yine deyelim ki bir korku da var, təbii ki insanların sosial ihtiyaçları da var, acıca tutar ki fikirləşir ki, mən bu mitinge geçsem 2 manat, 3 manat xərcləyəcəm, nə qədər olmasa gəldin, getdin, su içdin. Onu da insanlar fikirləşir ki, dəyər mi mən o xərcə gedim? Bak məsələn o tərəfi də var. Amma o əsas deyil. Əsas məsələ, bak dediğim o məsələdir, bu insanları, bu hərəkətə rəhbərlik eləyən insanlara, xalqın inamının bərpa olunması, inansınlar. İkinci də qoyduğumuz tələblərə insanlar inansınlar, ideyaya inansınlar. Və hesab edirik ki, düzgün mövqə qoymuşuq biz ortaya. Və xalqın da böyük əksəriyyət tərəfindən dəstəklənir. Lakin insanların görüşdüyümüz yerlərdə ya yaşadıkları yerə gedirik və yaxud toyda, yasda görüşürsən, bugün insanların təmas yerləri hardadır? Oradadır. O söhbətlərin içərisində verdiyimiz bu ideya ki, Qarabağın işğaldan azad olunması üçün iki qanadın əlaqəli fəaliyyəti vacibdir, yəni hakimiyyət və xalq. Yəni burada hakimiyyət məsələsi yoxdur. Hakimiyyət uğruna mübarizə yoxdur. İnsanlar üçün çox vacibdir o. Çox vacibdir ki, bu xətti biz aparırıqsa, şüarı elan eləyiriksə, ona əməl eləyəcəksə, nəticə olacaqdır. Yəni bax, meydan hərəkatı yüz minlərlə insan toplaşdı da. O yüz minlərlə toplaşan insan Qarabağ yanğısını, Qarabağ tələbini qoymaq üçün gəlmişdi ora. Öz ürəyinin çağırışı ilə. Heç onları o dövrdə inandırmağa da ehtiyac yoxdur. İnsanlar yenə də deyirəm ki, xalq özü başa düşmüşdür ki, təhlükəli məqam yaranıbdır. Etiraz eləmək lazımdır. Təbii ki, müəyyən deyək ki, qurumlar tərəfindən idarə olunmalıdır. İdarəsiz mümkün deyil. Amma xalqın içərisində yaranmışdır və gəldi yüz minlərlə insan meydana yığışdı. Qarabağ tələbi ilə yığışdı. Az sonradan sonra insanların o tələbi, o istəyi bir yerə toplaşması hakimiyyət uğrunda mübarizə üçün istifadə olundu. Xalq bunu gördü. Vəzirov hakimiyyətdən getsə hər şey düzələcəkdir. Mütəllibov getsə hər şey düzələcəkdir. O mövqədən dayandı. Xalqın rəhbərliyi eləyən insanlar, yəni yenə deyirəm ki, o liderlər hansısa böyük cəsarətlərinə və yaxud təbliğat qabiliyyətlərinə görə xalqı yığmamışdı ona. Xalq özü yığışmışdı ona. O liderlərə gəlib oturmuşdu xalqın üzərində. Və yəni o liderlər keyfiyyətlərinə görə yüzdə olan onlardır, söz deyən onlardır. Onlar gəlib oturmuşdular. Amma onlar həmin dövrdə yəni mən özüm də o iştirakçılardan biri kimi, lakin o zərrəciklərdən biri kimi iştirak eləmişəm orada, o meydanda olmuşam. O meydanın əhval-ruhiyyəsini də gözəl bilirəm. Orada tutaq ki, o liderlər xalqın hərəkatını ona doğru yönəltsəydilər ki, lakin Vəzirovla hardasa kompromisə gedib, əlaqəli şəkildə fəaliyyət göstərib, hərəkət eləsəydi nə olardı? Qarabağ məsələsi bəlkə də bu şəkildə qabarmazdı. Ayaz Mütəllibov hakimiyyəti ilə əlaqəli şəkildə fəaliyyət olsaydı, Qarabağ məsələsi həllini tapardı. Və yaxud Əbülfət Elçibəy ilə əgər dəstək verilsəydi, Əbülfət Elçibəy Qarabağ məsələsini az qalmışdı ki, həll eləsin, qurtarsın. Amma onun əvəzində bizim, deyək ki, silahlı hərbi müxalifət və siyasi müxalifət. Ad çəkmirəm ki, sonra başlayacaqlar onun üzərindəki eləməyə. Özünüz bilirsiniz həmin dövrdə. Onlar Əbülfət Elçibəyin hakimiyyətinin yıxılmasında rol oynadılar. Kimlərsə istifadə elədi, o başqa bir məsələdir. Amma ortada olan bunlardır. Əgər bu şəkildə varsa, müxalifət ortadadırsa, o müxalifətdən istifadə eləməyə, o qüvvədən istifadə eləməyə qüvvələr tapılır, xarici qüvvələr tapılır, yönəldilər istifadə eləyirlər. Ulduzdan da biz oluruq. İndi tutaq ki, Heydər Əliyevin dövründə Heydər Əliyev hakimiyyətə gələndən sonra mən hesab edirəm ki, o analizlərini elədi. Baxdı ki, silahlı müxalifət və yaxud siyasi müxalifət kimlərinsə əlində alətə çevrilir və hakimiyyəti saxlamaq mümkün olmur. Demək olar ki, yox, heçə endirdi o müxalifəti. Hətta qan tökmək bahasına da heçə endirdi. Fikirləşdi ki, tək başına özü məsələni həll eləyəcəkdir. Mən xatırlayıram, 1994-cü ildə Heydər Əliyev hələ hakimiyyətini tam möhkəmləndirməmişdi və qaçqınların qarşısına çıxış edirdi. Qaçqınların da təzə gələn vaxtları idi, oddalovlu, məyus, düşkün vaxtları idi və tələb eləyən vaxtları idi. Onların qarşısına çıxış edəndə Heydər Əliyev müraciət elədi ki, mən Qarabağı özüm azad eləyəcəm. Bax, deyirəm, o tezis, bizim dediyimiz o tezisdən gəlir o. Və çöndə arxaya Qabil Hüseynli onunla müşavirə idi. Çöndə dedi ki, nədir o? Qarabağ azadlıq, dedi, hə, Qarabağ azadlıq hərəkatı. O nədir Qarabağ azadlıq hərəkatı yaradıblar Ağdamda, puldan zaddan yığıb, oğurluyub gətirib, bu da təşkilat yaradıblar. Belə bir söz dedi, durur arıqlərdə bu namısı.
özüm azad edəcəm Qarabağ. Heç kəs lazım deyil. Dediyimiz tezisdir ki, o müxalif qüvvədir, hər hansı bir ictimai qüvvədir. Hamısını kənara sıxışdırdı ki, özüm azad edəcəm. Və hesab edirəm ki, səmimi şəkildə azad eləmək istəyirdi. Amma o formulda, o yanaşmada özünü doğrultmadı. Müəyyən xırda nəticələr oldu. Lakin Horadiz əməliyyatı Füzulinin 23 kəndə azad olundu. Amma son istədiyi nəticəsinə nail ola bilmədi. Bəlkə səyahətindən imkan vermədi. Və yaxud yenə deyirəm ki, tək başına xalq olmadan, xalqa arxalanmadan Qarabağ məsələsini hakimiyyət həll eləyə bilməz. Hakimiyyətlə də əlaqəli fəaliyyət göstərmədən xalq, yəni xalqın mütəşəkkil qüvvələri, təşkilatları Qarabağ məsələsinin həllindən ayrı ola bilməzlər. Bu iki qanat bir yerdə olmalıdır. İndi uzun illərdən sonra biz bu teoremi atmışıq ortaya, bu düsturu atmışıq ortaya və çox inanırıq ki, buna dəstək gələcəkdir və qayıdıram sizin sualınıza ki, insanların, bax bütün bu amillərin təsiri altında insanlar 24-29 sentyabr mitinginə bir yoxlama kimi baxırdılar. Yenə deyirəm ki, gözlədiyimizdən çox gəldi insanlar. Hətta bir neçə min nəfərin gəlişinə də biz hesab edirdik ki, nəticə hesab eləmək olar. Başlanğıcdır. Yəni o dövrlərdə də keçmişikdə 90-cı ilin yanvar hadisələrindən sonra bəlkə də 300-500 dəfərlə biz birinci dəfə mitinqə çıxdıq. İnsanların içərisində qorxu vardı. Yəni o ilkin addım ondan ibarətdir. İndi bu da söhbət ondan yetdi. İlkin addım üçün çox uğurlu bir nəticədir. Çox uğurlu nəticədir. Kim nə qiymət verir versin. Ən halda bizi istəməyən qüvvələrin, hətta siyasi müxalifətin içərisində biz belə məlum olduq ki, bizim bu hərəkətimiz siyasi müxalifətin xoşuna gəlmir. Deməli, o dediyimiz teorem özün doğruldur. Onların başqa maraqları var. Onları əldə saxlamaq istəyirlər, o monopoliyanı əldə saxlamaq istəyirlər. Amma saxlaya bilmirlər. Gördülər onun üçün, heç gözləmədiyi bir halda o qədər maliyyələri var, o qədər arxasında ya qərbdən, ya şərqdən qüvvələr dayanır. Amma bu qədər, bu sayda mitingi çıxarda bilməmişlər indiyənə qədər. Yəni burada indiyənə qədər son 10 ildə baş verən, aparılan, keçirilən mitinglərindən sayca hər birindən artıq oldu. Çoxundan bir neçə dəfə, amma yenə də o birisindən ta ki bir 30%, 40% o belə ən izdihamlısından da artıq oldu. Yəni bunlar onu gözləmirdilər. İndi o xətti də biz qoymuşuq ortaya. Ola bilər ki, hakimiyyət də çəkindi. Adamları bu qədər gəlbəcəyini gözləmirdi hakimiyyət. Hakimiyyətin də o çəkinən yerləri var. Və hakimiyyətin çəkinən yerdə olduğu üçün bu insanlar toplaşdılar, bir araya gəldilər və razılığını da verdi, təbliğatını da apardı. Toplaşandan sonra bu insanların hərəkəti hara yönəldiləcəkdi? Tutaq ki, xaricdə mənim dediyiniz o studiyalar var ki, açıq şəkildə deyirlər ki, toplaşın, toplaşın, toplaşandan sonra yürüyüş olacaqdır, istefaya gedəcəyik, istefa tələbinə gedəcəyik. Bunu hakimiyyət də görür axı, analiz edir ki burada. Deməli, burada hakimiyyət bu yeni hərəkatın rəhbərliyinə bir etibarı, inamı yaranmalıdır ki, bunlar ancaq Qarabağ üçün toplaşırlar və Qarabağ üçün dəstək verəcəklər. Başqa bir yerə yönəltməyəcəklər. Tutaq ki, 100 bin toplaşdı, 100 bin ağzını yönəltməyəcəklər ki, istifa tələbinin hansısa yürüyüş keçirmək və yaxud hansısa kör təbii bir, dağıntılı bir prosesi çevirməyəcəkdir. Ona görə də ağır bir məsələdir. Yəni, o yenə də deyirəm ki, bu məsələləri nəzərə almaqla bu işi mən hesab edirəm ki, davam elətdirməliyik. Çətin bir işdir, amma başqa bir yolu yoxdur artıq. Hakimiyyət də addım atmaq üçün arxa cəbhədən arxayın olmalıdır. Bilməlidir ki, o müharibəyə gedirsə, orada hansısa uğursuzluq ola bilir müharibə, 100% heç kəs heç nə ölçüb bilə bilməz. Bir balaca uğursuzluq olan kimi burada bir hərəkət başladı ki, istefa getməlisiniz, ondan ehtiyat edir, həm də ondan ehtiyat edir hakimiyyət. Yəni, xarici amillər demir. Ümumiyyətlə demək istəyirsiniz ki, bu mitingdə siyasi şüar səsləndirilməməlidir və hansısa bir siyasi fikirlər üzərində bu mitinglər qurulmamalıdır. Tamamilə doğru. Amma sizlə bir yerdə orada küsüyə çıxanların içərisində siyasi şüarlar səsləndirilmələr var idi. Yenə də cəmiyyətdən hər hansı maraqlıdır, ətrafınızı mı düzgün seçmədiniz, yoxsa necədir? Biz ətrafı seçmirik. Biz hamıya müraciət eləmişdik. Yeni Azərbaycan Partiyasının icra katibi Əli Əhmədov da məktub yazmışdıq. Bütün partiya sədrlərinin hamısıyla bir neçə dəfə telefonla danışmışdıq. Aparıcı partiya sədrlərinin hamısıyla. Bir hissəsi hə demişdi, son gündə yox dedi. Bir hissəsi əvvəldən tərəddüd edirdi, fikirləşirdi ki, bu nədir, görək nədir. Hətta biri demişdi ki, adam yığışda gəlib çıxış eləyərəm. Çox adam olsa. Yəni, biraz o cılız bir hissdən çıxış eləyir də bu cür adamlar. Ona görə də burada söhbət ondan gedir ki, biz bir dənə-dənə qapını bağlayıb oradan, hə, sən falan şeysən, falan şeysən deyib, çəhəri dəvət eləməmişik. Hamını dəvət eləmişik və hamıya da demişik ki, tələbimiz, xəttimiz bundan ibarətdir. Və zorla da tutaq ki, hər hansı bir siyasi liderə biz deyə bilmərik ki, sən bu mövqədən çıxış eləməlisən. Bizim nail olmaq istədiyimiz odur ki, əsas xətti biz düzgün müəyyənləşdirək. Bu xətt düzgün müəyyənləşəndən sonra hər hansı bir siyasi lider
tutaq ki, çıxdı mitingə, tribuniyaya çıxış elədi, xalqı öz ardınca, öz şüarını aldınca apara bilmirsə, bu bizim uğurumuzdur. Amma onun da ağzını bağlayaq ki, sən elə o komünist dövründə kim, elə nə deyirik onu deməlisən, o da yaxşı deyir. Hətta mən hesab edirəm ki, o mitingdə kimlərsə çıxıb istifa şüarı deyə bilər. Ürəyindən keçir, bu da bir deyək ki, demokratiyanın bir formasıdır da. Amma hökumət tərəfində olan, hökumət dəstəkləyən kütlə artıq o səhərsi gün həmin mitingə gəlməyəcək? Kütlə reaksiyasını verdi. Mitingdə vardınız yoxsa yox? Var idi. Orada deməli istifa tələbi səslənəndə tutaq ki, bir qrup dəstək verdi istifa tələbinə. Yerdə qalan 70% Qarabağ şüarını başladı. Yəni istifa tələbini boğmaq üçün cəmaatın içərisində bir qrup ki, istifa qışqırırdı. 70% Qarabağ tələbini qoydu. Bax, bizim uğurumuz budur. Ora gələn insanlar özü dedi ki, mənim tələbim budur. Başqa tələb qoymayın bura. O tribunadan çıxış edən siyasi lider də istər-istəməz o tələbinə hesablaşmalıdır orada. Orada 100% yığışanlar istifa desəydi, deməli biz orada, mən orada çıxıb getməli idim. Ona gördük biz orada bu miting iştirakçılarının əksəriyyəti Qarabağ tələbini tələb kimi qoydular ortaya ki, başqa xəttə çıxmıyor. O da vacib məsələdir. Yəni gəlirəm mitingdəki say məsələsinə. 1 milyondan çox məcburi köçkün qaçqın olan ölkə üçün, daha doğrusu ölkənin ictimaiyyəti üçün Qarabağ tələbini niyə bu qədər azaldır? Yenə də deyirəm ki, mən də sizdən razıyam. Çox yaxşı olardı ki, orada 100 minlərlə insan iştirak edirdi. Çox yaxşı olardı. Amma yenə deyirəm, fikri o məsələ üzərində cəmləşdirməyə ehtiyac yoxdur. Burada əsas odur ki, o insanların fəal hissəsi. Bu sosial bir qanunlar var da, sosium qanunları var. Deməli, orada o qanuna görə hər hansı bir tələblə tutaq ki, 10 min adam iştirak edirsə, o demək ki, haradasa bəlkə də 100 minlərlə insanın tələbini əksərlətdirir. Böyük bir qanun da var. Ona görə də baxaq o mitingin tələblərinə, cəmaatın reaksiyasına, Azərbaycan daxilindəki reaksiya, xaricdən reaksiya. Ona biz fikir verməliyik ki, o mənada bizim mitingimiz uğurlu mitingdir və orada tutaq ki, 10 minə qədər adam gəlibsə, az rəqəm deyil orada. 1 milyon qaçqın nə üçün gəlməkdir, deməli hələ inandıra bilməmişik onları. Amma onların içərisində mitingin tələblərinə ciddi dəstək var, buna heç kəsin şübhəsi olmasın. Yəni, sorğularımız da göstərir insan. Sorğu deyən insanların içərisində idi. Belə bir neçə gün bundan əvvəl rəhmətli Etimad Əsədovun bütün döyüşçülər orada idi, 40 mərasim idi. Hamısı döyüşçülərə yaxınlaşırlarkən sizin dediyiniz xətt düzdür, nəhayət ki bu xətti ortaya qoydunuz, biz hamısı o xəttin arxasındayıq. Bax, budur mənim üçün sorğu, budur mənim üçün göstərici. O 1 milyon qaçıb, tutaq ki, bax, Ermənistan yürüş keçirdi, Paşinyan indi baş nazirdir, bütün iqtidar əlindədir. Tutaq ki, İrəvanda 1 milyon adam yaşayır da, bunun yürüşü nə qədər çıxmışdı? 15-20 min adam çıxmışdı da. Deyək ki, hanım, bəs Paşinyan, sən deyirsən ki, xalqın adından danışıram, özü də baş nazirsən, hər şey də sənin əlindədir. Bir 15-20 min nəfər yürüşün adam çıxdı bu günlərdə. Yəni, o şəkildə qoyanda, deyək ki, əks tərəf, düşmən tərəf, rəqib tərəf istifadə eləmək üçün qoyar onu. Ermənilər də bizə qarşı onu istifadə eləməyə çalışdılar. Çünki bizim polis də, şanlı polisimiz də ənənəsinin uyğun olaraq 2000 rəqəmini dedi. Amma bəzi adamlar hətta ondan aşağı düşdülər, 1500 dedilər. Hətta bəzi deyək ki, Meydan TV idi, hansı idi, bir əcaib bir kadr çəkmişdi. Mitingin başlamasına yarım saat qalmış adamların hələ sam seyrək vaxtında olan hissəsini yuxarıdan, güllədən, haradansa çəkirlər. Və onunla da paralel mitingin ortasında ən izdahımlı vaxtının çıxışını verirlər, Pənah Hüseynin qətnamə oxuyurdu, verirlər. Və belə təsəvvür yaratmağa çalışırlar ki, qətnamə oxunan vaxtı meydanda heç kəs yoxdur. Qəsdən, ha, bu bir var ki, doğrudan da olmasın, bu televiziya obyektivliyini göstərir ki, obyektiv şəkildə verirəm bunu. Bir də var ki, tamam yalan şəkildə, yəni indiyənə qədər ASTV də elə bir falsifikasiya, saxtakarlığa getməmişdi indiyənə qədər. Ona görə də, yəni bu mitingi o şəkildə biri az çəkif göstərir, biri onun azlığına diqqəti yönəldir, o düşmən mövqeyidir. Yəni mitingin əhəmiyyətini, bir insan başqa miting zaten deyir ki bizdə, məqsəd deyildi ki miting bizdə. Bu insanların, biz başlayanda Qarabağ komitəsini qoyduq, iki dənə məsələmiz var. Birincisi, Qarabağın azadlığı tələbinin gündəmə gətirilməsi və Qarabağ işğaldan azad olana qədər gündəmdə saxlanılması, tələb birinci budur. İkincisi də əhalinin, insanların Qarabağ tələbinin fəallığının artırılması. O məqsəddə doğru bizim keçirdiyimiz bu miting, yenə deyirik ki, miting məqsəd deyil, vasitədir. O miting hesab edirəm ki, çox ciddi bir addım oldu. O dövrdə, o mövqədən yanaşaq. 24 noyabr üçün dövlətdən, hökumətdən gələn cavab sizi nə dərəcədə qəbul eləmədi? Çox uğursuz bir cavab oldu.
Yəni ümumiyyətlə mən hesab edirdim, eləyirəm ki 24 noyabra bəlkə də təyin eləməyə ehtiyac yoxdur müraciət eləmək, amma biz eləyirik. Cəza verdilər, keçiririk. Vermədilər, yenə müraciət eləyirik. Davam edir bu proses, davamlı bir prosesdir. Amma hakimiyyətin bu 24 noyabr mitinqi ilə bağlı münasibətin həm sizin dediyiniz kimi orada yəni deyək ki, müəyyən çərçivədən kənar şüarların səsləndirilməsi oldu. İstefa tələbi ola bilər ki, narahat elədi onları. Həm adamların çox toplaşması, onlar da özünün ölçüləri var, onların ölçüləri. Ola bilər ki, o təsir elədi. Ola bilər ki, müəyyən başqa məqamlar da var. Müəyyən təxribat cəhdləri də var. Yəni, mən hesab edirəm ki, cəmiyyətdə də o fikirlər səsləndirilir ki, istər mitinqdə olsun, istər piket. Bilirsiniz ki, piket üçün də müraciət eləmişdi, ona da icazə verilmədi. Bilirsiniz ki, ondan sonra 17 noyabrda bir Şəhidlər Xiyabanında bir yürüyüş cəhdi oldu. Orada da deyirlər ki, müəyyən təxribat ehtimalları var idi. Ya partlayış olacaqdı, nəsə başqa bir şey olacaqdı. Vardı təxribatçı, hər yerdə var. Ona görə də o cəhətdən də ola bilər ki, müəyyən təhlükəsizlik problemləri, məsələləri var. Ona görə də amma hesab edirəm ki, 23 gün qalmış icazə verməməklə bağlı cavab verdilər bizə. Bu da bir başa düşülən bir şey olmadı. Yəni tarixdə Azərbaycan tarixində görməmiş bir şeydir ki, adətən 2 gün, 3 gün qalmış ya hə deyirlər ya yox deyirlər. İndi mitinqi 23 gün qalmış yox dedilər. Və cavab da elə o dövrdə də mən dedim onu ki, bu cavabı kim hazırlayır, hansı məmur hazırlayıbsa, yəni səviyyəsizliyini göstərir. Yəni biz müraciət eləmişik ki, Qarabağ məsələsinin gündəmə gətirilməsi, beynəlxalq təşkilatların qınanması, Azərbaycan cəmiyyətinin Qarabağ ətrafında fəallaşması məqsədilə mitinq keçiririk. Bunlar götürüb bizə cavab verirlər ki, bu işlə prezident məşğuldur. Biz demirik ki, prezident məşğul deyil. Məşğul deyil o məsələ ilə. Yəni cavabı hazırlayanda da gərək bir məntiqlə hazırlayasan da. Baxın, məntiqsiz baxımdan da uğursuz bir cavab olmuşdu. Amma yenə də hər halda deyirəm ki, biz bunu hakimiyyətlə Yeni Qarabağ hərəkatı arasında bir qarşı durma predmetində çevirməməliyik, düşmənçiliyə çevirməməliyik. Sən dedin, mən dedim davasına dimdik dimdiyə dayanıb bir-birin üzərinə tullanmaq prosesinə, mərcasına yönəltməməliyik. Təmkinlə dediyimiz o formulun hakimiyyət tərəfindən də qəbul olmasına nail olmalıyıq. Onun üçün də mən hesab edirəm ki, o inam, o ehtibar məsələsi yaranmalıdır. Yəni, ən azından Qarabağ naminə və Azərbaycan naminə qarşılıqlı ehtimad mühiti yaranmalıdır. Mən elə hesab edirəm. Hərəkətlərimiz də, işimiz də ona xidmət eləməlidir. Aydınlar, təşəkkür, minnətdarım, verdiyiniz açıqlamaları ilə. Çox sağ olun, təşəkkür edirəm, mən də sizə uğurlar arzulayıram. Sağ olun. Sağ olun.